2002-ci ildə hərbi qulluğa gələn zabitlər, bir hərbiçilər, hərbi qulluqçular ev almalıdır. Ancaq hələ 1992-ci ildə hərbi qulluğa gələnlər almayıb. Elə bilin ki, pensiya çıxırsan 20 il tamamlandıqdan sonra, ə, sonra bir 15-20 ildən sonra ev alsın böyük şeydir. O vaxt Menzil İstismari İdarəsinin rəisi Fikrat Mirzəvin yanına getdim ki, mənə ev verin. Mincer bəhanə gətirdi. Sonra da dedi ki, Azərbaycan ordusu SSR ordusunun varisidir. Bu sözləri kanalın üçün efirində yayımlanan, xalqla bir arada verilişində ehtiyatlı olan polkovnik Ağaverdi Fəttahov bildirib. Daha sonra o əlavə edib ki, o qədər rütbəli hərbi qulluqçu var ki, nə müharibədə iştirak ediblər, nə də kabinetlərindən çölə çıxmayıblar. Amma hərəsi 2-3 ev alıb. Daha ətraflı video sujetdə izləyəcəyik. Yəni orda da özünüz bu yaxınlarda gördünüz ki, o Fikrət Mirzoyevə tutdular, hansı ki, e, o korrupsiyana, korrupsiyanın deyəndə ki, evləri necə satıblar. Yəni hələ bu Səfər Rəbiyevin vaxtından başlayıb öz qohumlarına, tanışlarına, hətta Zakir Həsənov, hətta Nəzəmdin Sadıxov da kimlərə qalmır, yolda keçənlərə də ev verirlər. Mən hələ o Fikrət Mirzoyevin bir dəfə onun e, getmişdim yanına, mənzil istimal idarəsinin rəisidir. Və o təqdim edir ki, sən e, Müdafiə Nazirindən ev almışsan. Deyirəm hansı Müdafiə Nazirindən? Mən SSR Müdafiə Nazirindən ev almışam 90-cı ildə 29 kvadrat metrə. Cənab prezidentimiz Azərbaycan ordusunda qüsursuz 20 qüsursuz xidmət edənlərə deyib ki, ev verə. Yəni bu qanunvericilə yəni mənə ev düşür. Qayıdır mənə deyir ki, Azərbaycan ordusu Sovet ordusunun varisidir. Mən ona qayıtdım dedim ki, sən bu sözü burada istifadə etmə. Səni tutarlar. Azərbaycan Respublikası, müstəqil Azərbaycan Respublikası Azərbaycan Xalq Cümhuriyyətinin varisidir. Sən bir səhv buraxırsan. Hələ orada bir başqılıqla söhbət elədim. Mən biləndə ki, mən başqılıyam, qadi sən əslində nə isə qərizdir. O gördü ki, mən səhv dedim, başa düşdü o nə etməli, sözü vuradı. Ona qayıtdım dedim, bil sən nə var? Bələ kimə istisə verin. Bəs o Nəzməddin Sadıqov deyib ki, biz SSR ordusu yox. Ay indi e, o kimdir? Fax, mən o fikirlə mərzəvə dedim. Bələ kimə istisə ev verin. Bələ mən nə bilim avtobus şoförünə ev verin. Çıxın bu yerdə kimə istisə ev verin. Bələ arvadlarınızı yola verən kişilərə də ev verin. Bələ söylədim hələ. Pramo, kimə istisə verin. Ancaq bizim də evimizi verin. Prezident fərman imzalayıb hərbi qulluqçulara 20 ancaq bu günlərə baxın kim pul verib e, gedir evini alır e, mənəcəb siyahıya düşür və kimlərə ki ev nəsa düşməlidir görürsüz ki orada əmma mənə deyir ki sən SSR. Yaxşı mən SSR ordusunda ev almışam, mənə desəm olmaz. Bəs niyə elə zabitlərimiz var ki SSR ordusunda 5 il, 10 il qulluq ediblərsə sonra Azerbaycan ordusu yarananda keçimler Azerbaycan ordusuna 5 yıl 10 yılda burada kulluk ediblər. Bu ikisi bir yerde eləyir bir 20 il. Çıxıblar pensiyaya. Evet. Ancaq evi almağa gəlib satanda sen qayıdıb değilsen ki, siz Azerbaycan ordusunda ev alma, e, e, kulluk e, 20 il. Sovet ordusunu saymırsan. Burada mənim evimə sayırsan ki, Sovet ordusunu almışsan. Arda orada isə həmin o zabitlərə deyirsən ki, sen Sovet ordusunda Behane yani be, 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 ne için? Ona göre ki çünkü bilirsiniz o siyahı da ne kadar indi o siyahını araştırdı. Ne kadar generallar var, palkonikler var, öz adamları da hansı ki. Çünkü hiç kabinetten çıkmıyorlar. Hiç bir tane <laughs> gülle atmıyorlar Karabağ'da. iki defa, üç defa ev alıyorlar.